Davam edirik. Bu il respublikamızda dublyajın 82 ili tamam olur. Səsləri ilə sənətdə silinməz iz qoyan Amalya Pənahova, Əminə Yusif qızı, Həmidə Ömərova, Həsən Ağa Turabov, Hamlet Xanızadə, Şahmar Ələkbərov, Kəmal Xudavirdi və bir çoxları sayəsində dublyaj sənəti yüksəklərə qalxdı. Bəs bugün bu sənətin hazırki durumu necədir? Yəqin ki, çoxlarına maraqlıdır. Elə mənim özümə də. Əməkdaşımız Jalə Əlisoyun reportajına baxaq və vəziyyətlə tanış olaq. Sakit, sakit olun. Siz bu dəcəlləri gözdən qoymayın, yaxşı? Sənə heç nə lazım deyil. Ancaq sən yanımda olasan. Özü də silahsız. Mən də həmçinin. Nə utanır, nə xəcalət çəkir. Niyə qışqırırsan? Bu cır alma ağacıdır. Məhəbbət, dəhşət, dram, komediya, cizgi filmlər. Dublyajın keyfiyyətini bəyənirsinizmi? Xeyr, bəyənmirəm. Nəyə görə? Çünki söylü çıxır. Yəni, Azərbaycan dublyajları əvvəl yaxşı deyildi, amma getdikcə təkmilləşir. Gözəl səslərimiz çoxdur, çox razıyam. Bəyənmirəm, yəni sünnilik çox olur. Demək olar ki, hamımıza maraqlıdır ki, elə uşaq vaxtında sevə-sevə baxdığımız cizgi filmlərin, xarici filmlərin səsləndirməsi görəsən kimə aiddir? Elə biz də hazırda buradayıq. İllərdir üzünü görməyib, amma səsini işitdiyimiz gizli qəhrəmanların yanında. Yəni, dublyaj aktyorlarının. Margarit, Viryan, necə böyümüsünüz? Sizi tanıya bilmirəm. Uşaqlar yaxşı nəsildəndir. Ana tərəfi nəzərdə tuturam. Qəhrəmanımız Kəmal Yaşar 14 ildən çoxdur ki, bu işin içindədir. Deyir, dublyaj sənəti çox spesifikdir. Əslində aktyor çoxdur, amma hər aktyor dublyajda çalışa bilməz. Burada elə bir şey yoxdur ki, mən əgər aktyoramsa gəlib bunu səsləndirə bilərəm deyə bir şey yoxdur. Davamlı çalışma lazımdır. Səsin də üzərində, nitqin də üzərində, sürətin də üzərində ki, burada prosesdə, yəni prosesə daxil olmaq, proses zamanını işləmək bir əngəl yaratmaz. Mobil telefonun fotokamerasını aç. İndi pultda istənilən düyməyə bas. Dublyaj aktyorluğuna illərini vermiş Ofeliya Novruzova deyir ki, gileylənəsi bir vəziyyət varsa da, o da bu sahədə kadr azlığıdır. Dəfələrlə olur ki, kişi personajların da dublyajını qadınlar səsləndirməli olur. Vur tut hesablasaz, haradasa bir 30 aktyor var ki, dublyajla, sırf dublyajla məşğuldur. 30-35, yəni ondan çox deyil. Və bizim eşitdiyimiz televiziya məkanlarında, bütün televiziya kanallarında eşitdiyimiz dublyajda səslərdən başqa daha səs yoxdur. Biz çox istəyərdik ki, yəni indiki kimlər ki dublyaj eləyirlər, bu sahəyə biraz geniş yer ayrılsın və gəncləri cəlb eləyək. Qəhrəmanlarımız deyir ki, bu sahəyə yeni başlamaq istəyən gənclər ilkin olaraq bu işin ustalarından məsləhət almalıdırlar. Çoxlu məşq və təcrübə toplamaq isə əsas şərtlərdəndir. Bu sahədə uzun illər qala bilmək üçün isə obrazdan obraza girməklə insanların gizli qəhrəmanına çevrilməlisən. Jalə Əlisoy, Namiq Abdullayev, ARB xəbər. Qaplan televizorun pultunu apardı.